Salam dostlar, hoş gördük sizleri. Bugün ekonomi mənzil çekip təqdim edəcəm. Bir otaqdan iki otağa pivdelko olunub. Tam təmirlidir. Xırdalan şəhərində mərkəzi bir yerdə yerləşir. Parka, dayanacağın məktəbə hər yerə yaxındır. Edər parkına çox yaxındır. İki otağıdır, tam super təmir olunub. 45 kvadrat metrdən ibarətdir. Qiymət də 45 min manatdır. Dostlar, siz də mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizə müraciət edə bilərsiniz. Biz də sizlərin əmlak işlərinizi sizlərə köməkli göstərə bilərik. Əlaqə saxlayın. Bizdə əmlak seçimi, mülk seçimi çoxdur. Sizin üçün mülk seçimində köməkçi olaq. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.